Üçüncü gün Galileya'nın Gane kendinde toy var idi. İsa'nın anası da oradaydı. İsa ile şagirdleri de toya çağrılmıştılar. Şarap tükeninde İsa'nın anası ona dedi. Şarapları yoktu. Ayarvat, arvat, mene ve senene. Vaktim hele gelmeyeyim. Anası nökerlere dedi. Size ne dese onu da eliyim. Yahudilerin temizlenme adeti üzere orada her biri iki üç ölçü tutan altı taş küp var idi. İsa nökerlere dedi, küpleri suyla doldurun. Küpleri ağızlarına kadar doldurdular. Sonra nökerlere dedi, Şimdi sudan götürüp ziyafete başçılık eden aparın. Onlar da apardılar. Ziyafede başlık eden, şaraba çevrilmiş suyu dalttığı zaman, Onun haradan olduğunu bilmədi. Onun yalnız suyu gətirmiş nökərlər bilirdilər. Ziyafətə başlıq edən bəyi öz yanına çağıryıb ona dedi: "Hər bir adam yaxşı şarabı əvvəl, adicilisini şarap içildikdən sonra verir. Sən isə yaxşı şarabı indiyə saxlamısan." İsa bu ilk əlamətini Qalileyanın Qana kəndində icra etdi və izzətini göstərdi. Şagirdləri də ona iman gətirdilər. Bundan sonra İsa anası, qardaşları və şagirdləri ilə bərabər Kifernahuma getdi. Orada bir neçə gün qaldı. Yahudilərin Paskha bayramı yaxınlaşırdı. İsa da Yeruşaləma getdi. Məbəddə öküz, qoyun və göyərçin satanlarla sərrafların oturduqlarını gördü. İbtendən bir qamçı bizədi. Hamısını qoyunlar və öküzlərlə bərabər məbəddən qovdu. Serrrafların pullarını dağıtdı və masalarını çevirdi və göyərçin satanlara dedi: "Bunları burdan rədd eləyin. Atamın evini alverəvənə döndərməyin." Şagirdləri də: "Sənin evin üçün göstərdiyin qeyrət məni yaxıb yandıracaq." deyə yazılmış olduğunu xatırladılar. Yahudilər buna cavab olaraq ona dedilər: "Hansı əlamətlə bizə sübut edərsən ki, belə hərəkət etməyə sənin səlahiyyətin çatır?" Bu məbədi dağıdın. Mən onu 3 gündə yenidən qurum. Bu məbəd 46 ilə tikildi. Sən onu 3 günə quracaqsan? İsa isə məbəd dedikdə öz bədənini nəzərdə tuturdu. İsa ürəklərdən dirildiyi zaman şagirdlər onun bu sözləri söyləmiş olduğunu xatırladılar və müqəddəs yazılara və İsa'nın dediyi sözə iman gətirdilər. Paskha bayramında Yeruşalimdə ikən göstərdiyi əlamətləri görənlərin çoxu onun adına iman gətirdilər. İsa sözünü onlara əmanət etmədi, çünki bütün insanlara bələd idi və insan haqqında kimsənin şahidət etməsinə ehtiyacı yox idi, çünki insanın içində nə olduğunu özü bilirdi.